Bakıda hibrid ve elektrikli avtomobil salonu fəaliyyətə başlayıb. Avtomobil sektorunda innovativ yanaşmaları ve fərqli baxış tərzi ilə öndə olan Avto Azərbaycan şirkəti ekoloji təmiz avtomobil konseptini özündə ihtiva edən İqalera avtosalonunda müxtəlif brendlərə məxsus elektromobil ve hibrid avtomobil modellerini təqdim edir. Bu mərkəzdə müxtəlif brendlərə məxsus ekoloji təmiz avtomobillər tam zəmanətlə və münasib alış şərtləri ilə müştərilərə təklif olunur. İqaleri yerli avtomobil bazarında yeni bir dalga ve trend olan ekoloji təmiz modellerle bağlı suallarınıza detallı ve etraflı cevap tapabileceğiniz innovativ bir mekandı. Merkezde bütün avtomobiller için sınav yürüyüşü mevcuttu. Otoplaza Mall avtomobil şehirciğinde yerleşen İqaleri multibrand avtomobil merkezinde unikal bir fırsat da var. Merkez 12 aya dek faizsiz ve komisyasız kredit şartlarıyla hibrit ve elektrik avtomobilleri elde etmək fırsatı verir. Babek Prospekti 61C, Otoplaza Mall Avtomobil Şəhərciyi, telefon 989.